Sizinle ispanaqlı keks hazırlayacağıq. Bunun tərkibində ispanaq olsa da, qətiyyən ispanaq dadı hiss olunmur. Çox gözəl görünüşü və dadı olur. Hazırlamaq üçün keksimizi bizə 3 ədəd yumurta, yarım stəkan duru yağ, 1 stəkan şəkər, 1 stəkan süd, 2 stəkan un, qabartma tozu, vanil, bir böyük dəstə ispanaq lazımdır. Əvvəlcə blender qabına və yaxud da kokteyl qabına yarım stəkan duru yağımızı əlavə edirik. Onun üzərinə ispanağımızı əlavə edirik. İspanağın əsas yarpaq hissələrini əlavə etmək lazımdır. Sonra bunu blenderdən tam kütlə alınanacaq keçiririk. Görürsünüz necə gözəl kütlə alınıbdır. 3 ədəd yumurtanı mikserin qabına əlavə etmişik. Bunun üzərinə 1 stəkan şəkər əlavə edib tam ağaranacaq çalırıq. Artıq yumurta ilə şəkər kütlə halına gəlib, mikserin sürətin azaldı. Bunun üzərinə 1 stəkan süd, yağlı, ispanaqlı qarışığı əlavə edirik. Bunlar 1-2 dəqiqə çalındıqdan sonra üzərinə 2 stəkan un, 1 paket qabartma, 1 paket vanil əlavə edirik. Un qarışdıqdan sonra sobamızı əvvəlcədən 200 dərəcədə isitmişik. Qabımıza yağ və un əlavə etmişik qabın dibinə. Kütləni qaba əlavə edib 200 dərəcədə 20-25 dəqiqə pişiririk. Artıq kekslərimiz tam hazırdır. Görürsünüz necə gözəl rəngi var. Dadı da çox gözəl alınıbdır. Bunun üzərinə biraz şəkər pudrası əlavə edirik. Qeyri-adi, fərqli bir biskvit alınıbdır. Buyurun, nuş olsun.